Elvin, xoş gəlmisən. İlk olaraq təşəkkür edirəm. İlk dəfə idi ki, biz Polad Bülbüloğlunun Gəlik Səhər mahnısını Kəmançanın ifasında eşitdik. Başlayaq bundan elə. Necə oldu ki, sən mahnılara bu cür fərqli yanaşmalarla, xüsusən Kəmança alətində ifa ilə başladın? Gəlik Səhər, belə deyim də, uşaqlıqdan sevdiyim mahnıdır. Və illər keçdikcə müəyyən musiqiləri başqa cür hiss eləməyə başlayırsan. Onu özümdə hiss elədim və hiss elədim ki, artıq vaxtdır bunu ifa eləməliyəm. Yəni, belə alındı, belə yarandı, hiss etdiyim kimi ifa elədim. Elvin, biz sənə son vaxtlar, xüsusən sosial şəbəkələrdə bu cür mahnılara fərqli yanaşmanla, fərqli aranjmanla olan ifalarınla tanıyırıq. Elə başlayaq, necə oldu ki, bu işə həvəs yarandı səndə, təhsilindən danışaq, gənclərimiz səni yaxından tanısın. Mənim təhsilim Azərbaycan Milli Konservatoriyasında olub. Ondan əvvəl Bülbül adına orta xüsus musiq məktəbini bitirmişəm, sonralar konservatoriyanı. Hal-hazırda müəllim vəzifəsində çalışıram, Asif Zeynalı adına musiqi kollecində. Solo fəaliyyətimdə isə mən daha çox çalışıram günümüzdə məşhur olan aranjumanlar etmək. Mənə gəlir ki, bununla biz musiqimizi, alətimizi daha çox dünya səhnələrində tanıda bilərik. Daha çox insanlara tanıda bilərik fərqli janrlarda aranjuman etməklə. Elə dünya səhnələrində tanıtmaq demişkən, bir çox ölkələrdə olmuşsan, həm Avropada, həm Şərqdə olmuşsan və orada konsertlərdə çıxış etmişsən. Mənə maraqlıdır, bizim bu milli alətimizə olan maraq necədir orada? Təəccüblüdür bu alət. Ümumiyyətlə, bizim musiqimiz, milli musiqimiz, muğam musiqi olsun. Bildiyimiz kimi, Amerikada, Avropada onların da etnik musiqiləri daha da qədimlərə söykənmir. Elə Amerikanın özündə onlar üçün çox maraqlıdır bizim etnik musiqiləri, folklor musiqilərimiz. Yəni, çox qəribə reaksiyalar verirlər və çox vaxt gəlib sual verirlər ki, siz nə hiss edirsiniz? Sizin o üzünüzdə yaranan o ifadəni biz başa düşmürük. Siz nə hiss edirsiniz ki, sizin üzünüzdə o ifadələr olur? Yəni, sözlərini bilmək istəyirlər. Yəni, çox maraqlıdır onlar üçün. Və onu deyim ki, Amerikada biz rock qrupu ilə birgə sintez etmişdik. Həm onların musiqisi və sonra isə ardınca bizim musiqimiz səslənirdi. Yəni, belə deyək də, sintez bir ifa olmuşdu və onlar üçün maraqlı idi. Biz Texas ştatındaydı və orada da ştatda, Austin şəhərində daha çox dinlənilən musiqi rock musiqisidir. Məsəl üçün, caz orada o qədər də insanların marağını cəlb etmir. Rockla bizim musiqilər, tarım və kamanın və yaxud qavalın səsi onlar üçün çox yeni bir səsdir. Qitarla, dramla bircə, bas qitarla bircə səslənməsi çox yeni idi və bizim musiqimiz, belə deyim ki, onların musiqisinə bir az daha gözəllik qatırdı. Fərqli bir səslənmə yaranırdı və insanların bizim alətlərə, bizim musiqiyə olan marağı çox böyüdü. Və bilirsiniz, mənim düşüncəm elədir ki, bizim ümumiyyətlə kamança aləti olsun, istər tar aləti olsun, heç də Avropa alətlərindən geri qalan alətlər deyil. Nə skripkadan, nə violonçeldən. Və mən istəyirəm ki, bütün dünya, ümumiyyətlə Azərbaycan, bütün dünya musiqçiləri istər insanlar, adi insanlar görsünlər bizim alətin imkanlarını. Musiqimizin zənginliyini. Bəli, bu cür janrlarda, məsəl üçün, Fuji bas janrında aranjumanlar olub, bit janrında olub, trap janrında olub, skripka ifa ediblər, violonçellər ifa edir, amma kamança yoxdur. Yəni, ifa etmək lazımdır ki, insanlar görsünlər, bizim alətin imkanlarını bilsinlər. Xüsusən elə son dövrlər ən çox diqqət mərkəzində olan bir tufanla oynama mahnısı layihəsidir ki, sən həmin mahnını tam fərqli bir aranjmanda, kəmançada ifa etmişsən. Sonda istəyirəm elə bu çoxlu səsküyə səbəb olmuş bu tufanla oynama mahnısını bizim üçün kəmançada ifa edəsən. Və sənə təşəkkürümü bildirirəm ki, gəldin, qonağımız oldun. Sağ olun, çox sağ olun dəvətiniz üçün. Thank you.